tədbir iştirakçıları. Sizi baharın gəlişini, təbiətin oyanışını və yenilənmənin rəmzi olan əziz Novruz bayramı münasibəti ilə səmimi qəlbdən salamlayırıq. Bugün biz burada sadece bir bayramı qeyd etmək üçün deyil, həm də milliliklərdən süzülüb gələn milli mənəvi dəyərlərimizi yaşatmaq, birlik və həmrəylik ruhumuzu gücləndirmək üçün toplaşmışıq. Torpağın canlanması, ümidlərin yenilənməsi, qəlblərin saflaşması deməkdir. Tonqalın alovu istəyik bəxş etdiyi kimi, qoy bu bayram da hər bir evə sevinç, ruzi bərəkət və xoşbəxtlik gətirsin. Səmərinin yaşıllığı, həyatımızda bolluğun, xonçamızın rəngarəngliyi isə arzu və diləklərimizin gerçəkləşməsinin rəmzi olsun. Əziz tədbir iştirakçıları, qoy bu bayram hər birinizə yeni başlanğıclar, uğurlar və xoş xəbərlər gətirsin. Süfrələriniz bol, ocaqlarınız daim yanar, qəlbiniz sevgi dolu olsun. Əziz tədbir iştirakçıları, bugün bizə azad səma bəxş edən qəhrəman şəhidlərimizin müqəddəs ruhu qarşısında baş əyirik. Onların əziz xatirəsini ehtiramla yad etmək üçün hamımızı bir dəqiqəlik sükuta dəvət edirəm. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Təbrik üçün söz verək məktəbimizin direktoru Nəsrin müəllimə. Hörmətli tədbir iştirakçıları, mən də səmimi qəlbdən sizi Novruz bayramı münasibətinə təbrik edirəm. Uğur olsun gözəl bahar, səni eydlər çox arzular. Ayaq bastın ölkəmizə, bol-bol şənlik gətir bizə. Yazılmamış bir qəzəlsən, el bəzənib gələndəsən, göy otların şehri bahar. Əhsən sənin cəlalına, el aşıqdır camalına, şənlik düşdü xəyalıma, tərabətli şehli bahar. Bəzəyirsən boz çölləri, dindirirsən könülləri, oyadırsan tərgülləri, ay çiskinli şehli bahar. Bugün tədbirimizə gələn qonaqlara
gəldin deyirik. Çıxış edir qiyasi məktəbimizin xor kollektivi.
Kosa gelsene, gelip salam versene, kosanı yola salsana. Ay, Noruz, Noruz, bahare, ay bahare, güller, güller, mübare, ay mübare. Bahçamızda gül olsun, gül olsun, gül olsun, ağaçlar olsun. Çiçek, yarpağı, ləçək. Qurban olum qardaşım, bularsan yoxsa dərbətli.
Kırmızı papak başımda, kalem oynar başımda, güzel geç yaşımda, gönlece zaman sosa. 15 yaşında laf cavandır çosa. Çosa hardan gelirsen? Kubada Getir. şipşirin kıpkırmızı almalar getirmişəm. Almanı neynədir? Sattım pul eylədim. Bak pulu neynədir? Öküz al. Öküzü neynədir? Döydüm öldürdüm. Vay men kosam öldü, vay men kosam öldü. Oy kosa hortladı. Ha xortladım. Gel. Can kosan körünə, qoy desin salamat qal. Mənim kosam oynayır, gönləcə cincindək. Kosam əlqanı, qulağı dingindək. Kosam canlı, qolları mərcanlı. Kosam əlqanı. Beş yumurta payım, şeker, pahlava, şorbaları yersen, bayramınız mübarek deyersen. Mən xoş gördük əziz kollektiv. Siz də bizə doğmasınız bu gözəl tədbirinizdə, bu gözəl bayram günündə. Bizim məktəbimizi bura dəvət etdiyiniz üçün başdan Nəsil müəllim olmaqla müəllim kollektivimizə minnətdarlığımı bildirirəm. Arzu edirəm ki, aprel ayı Qarabağ zonasının attestasiya imtahanı olacaq. Arzu edirəm ki, bu imtahandan uğurla hamımız qalib gələk, çıxaq imtahandan uğurlu nəticələrlə hər iki məktəbin, həm Qiyaslı məktəbinin, həm Fındırstan məktəbinin bu inteqrasiyası həmişə davam eləsin, uğurlu nəticələr göstərsin, müsabiqələrdə çıxışlar göstərsin, belə tədbirlərimizin sayı çox olsun. Mən də öz müəllimlərimizi, Fındırstan məktəbinin müəllimləri, qarşıdan gələn Novruz bayramı münasibəti ilə, eləcə də gözəl Ramazan ayı bayramı münasibəti ilə təbrik edirəm. Qarabağ ifa edir Tarda Əliyev Elşən, Nağarada Həsənov Vaqif, Fortepianoda Eyvazova Nərgiz müəllimə.
rəhməti Məhaliyə və Səadət Şəfiq Axundova həsrətindən.
edir Sultanzadə Muhammed Ya Ali qəzəli. Məhəmməd Füzuli, Ya Ali qəzəli. Əzbər olmuşdur dilimdə şanlı namı Ya Ali. Əzbər olmuşdur dilimdə şanlı namı Ya Ali. Mən kiməm aləmdə bir kəmtər qulağım Ya Ali. Kim nəcət istər qiyamətdə gərəkdir saxlayan Taəti həm tək həmişə ehtiramın Ya Ali. Cümlə insanlar, mələklər Kəbə tək məbəd sanar. Hər yerin ki orada olmuşdur məqamı Ya Ali. Lütfü süfrəmdən sənin hər ləhzədən bir feyz alır. Bu Füzuli bir dedər həmli səlamın Ya Ali. Bu Füzuli bir dedər həmli səlamın Ya Ali. Şən hadisə. İfa edir qiyaslı məktəbinin 3-cü sinif şagirdi Zeynalova İlknur.
el üçün min bir eller Önce tutun el üçün kız gelinler Gülür elin gülür, gülür gözler diyorum Çalar tarım, çalar sazım, gülür eller gülür Gülür elin gülür, gülür gözler diyorum Çalar tarım, çalar sazım, gülür eller gülür
İkinci sinif şagirdi Məhərrəmov Nurlan Uzundərə rəqs.